Paşinyanın parlamentdəki çıxışından sonra şokdan ayıla bilməyən Ermənistandakı revanşist hayküyünün kökündə Qarabağ ətrafındakı proseslər dayanır. Azərbaycanın ərazi bütövlüyünün tanınmasına dair çağırışdan sonra zühür edən Şərəfin Var blokunun rəhbəri Artur Vanisyanın aclıq aksiyası və ardınca digər siyasi qrupların etirazlarında müəyyən təzadlar mövcuddur. Madrid prinsiplərini qəbul edərək imitasiya naminə olsa da danışıqlar aparan, o cümlədən Miatsum ideyaların reallaşmasını sual altına qoyan keçmiş rəhbərliyin tör töküntülərinin xalqı meydanlara çağırması siyasi riyakarlıq hesab oluna bilər. Ermənistan daxilində ayrı-ayrı müxalifətçi qüvvələr çalışırlar ki, bu məsələyə negatif münasibət göstərsinlər və mən düşünürəm ki, elə onlar vəziyyəti başa düşsələrdən bir populizmlə məşğul olmaq istəyirlər və onlar göstərməyə çalışırlar ki, hal-hazırda Paşinyan komandasının etdiyi addımlarla razı deyirlər və düşünürəm ki, burada populizm elementləri daha artıqdır. Mayın 1-də böyük xalq mitinginə çağırışların edildiyi ölkədə sülh prosesinə mani olmaq cəhdləri 44 günlük müharibəyə qədərki dövrü xatırladır. Dünənə qədər Qarabağın statusu üçün dırnaqarası mübarizə aparanların bugün küçələrdə süslənməsi məğlub tərəfin acizliyinin simvoludur. Bu həm də ruhi vəziyyəti naməlum cəmiyyətdə qazanılmış uğursuzluq sindromunun təzahürüdür. Göründüyü kimi Ermənistanda daxili siyasi gərginlik qalmaqda davam edir, amma Paşinyan və onun komandası aydın dərk edir ki, Azərbaycan Ermənistanı sülhə məcbur etmək üçün bütün imkanlara malikdir. Bugün Ermənistanın sərgilədiyi mövqe əslində Azərbaycanın Ermənistanı sülhə məcbur etmə strategiyasının nəticələridir və ümumiyyətlə müxalifətlə Paşinyan komandası arasında gərginlik hələ davam edəcək. Beləliklə, regionda sülhün möhkəmləməsinə dair çağırışları qəzəblə qarşılayan bəzi hay tayfaları yeni konfiqurasiya ilə barışmaqda çətinlik çəkir. Bu isə onu deməyə əsas verir ki, erməni arzuları üçün rekviyemin vaxtı çoxdan çatıb. Aksiyalarda səslənən şüarlar bu matəm musiqisinin tərkib hissəsidir. Türkiyənin aparıcı kütləvi informasiya vasitələrində dövlət başçımızın konfransdakı fikirlərinə geniş yer ayrılıb. Nüfuzlu Hürriyyət qəzetində Azərbaycan Prezidenti İlham Əliyevdən Türkiyə açıqlaması sərlövhəli materialda tarixi Şuşa bəyannaməsi ilə bağlı mesajlar ön plana çıxarılıb. Qəzet Prezident İlham Əliyevin post-münaqişə dövrü ilə bağlı fikirlərinə istinad edərək, Ermənistanın təcrid edilmiş bir ada kimi yaşamağa davam edə bilməyəcəyinə dair bəyanatını xüsusi qeyd edib. Qardaş ölkənin Türkiyə Cumhuriyyət Yeni Akit qəzetləri, eləcə də bir sıra agentlik və xəbər portalları da prezidentin çıxışından xəbərlər verib. Ümidvaram, Ermənistan rəhbərliyi və xalqı sülhün önəmini anlar və sülh müqaviləsi imzalanarsa, Qafqazda sürdürülə bilir sülh bərqərar olar. Dövlət başçımızın bu sözləri mühüm çağırış kimi qiymətləndirilir. Türkiyənin Haber Global və digər nüfuzlu televiziya kanalları da Azərbaycan prezidentinin konfransda verdiyi mesajları ictimaiyyətə çatdırıb. Ukraynanın Ukrinform İnformasiya Agentliyi, Qas Media və digər xəbər portallarında dərc olunan məqalələrdə Prezident İlham Əliyevin Azərbaycan-Ermənistan münasibətləri, Ukrayna ilə bağlı fikirlər yer alıb. Məqalələrdə dövlət başçısının sitatlarına istinadla yazılır. Yaxın 10 ildə biz daha güclü olacağıq və mən ümid edirəm ki, o zaman bəlkə 10 ildən də tez bütün anlaşılmazlıqlar, Ermənistanla olan problemlər həll edilmiş olacaq. Eyni zamanda Cənubi Qafqaz regionu tam şəkildə inteqrasiya edilmiş, bölgənin 3 ölkəsinin artıq sıx əməkdaşlığı mövcud olmuş olacaq. Digər məqalələrdə isə dövlətimizin başçısının çıxışına istinadla qeyd olunur ki, Ukrayna heç vaxt, heç bir halda ərazi bütövlüyünün pozulması ilə razılaşmamalıdır. Moldovanın nüfuzlu kütləvi informasiya vasitələri də Prezident İlham Əliyevin Azərbaycan-Ermənistan münasibətləri regionda daimi sülhün bərqərar olmasına dair fikirlərinə yer verib. Dövlət başçısının çıxışına istinadla qeyd olunub ki, Azərbaycan sülh və əminamanlıq şəraitində yaşamaq istəyir. Sülh sazişini imzalamağın vaxtı gəlib. Gürcüstan mediası da beynəlxalq konfransda Prezident İlham Əliyevin çıxışını geniş işıqlandırıb. Azərbaycan, rus və gürcü dillərində yayılan materiallarda prezidentin Gürcüstanla bağlı fikirləri Ermənistanla Gürcüstan arasında apardığı müqayisə, eləcə də Azərbaycanın Qafqazda sülh və əməkdaşlığın platformasına çevrilməsi barədə açıqlaması oxucuların diqqətinə çatdırılıb. Bir sıra nüfuzlu ərəb xəbər portalları da Prezident İlham Əliyevin Cənubi Qafqaz İnkişaf və Əməkdaşlıq mövzusunda beynəlxalq konfransda çıxışı haqda məqalə dərc edib. Misirin Əl Diplomasi portalının xəbərində dövlət başçısının beynəlxalq təşkilatların yaranmış yeni reallıqları qəbul etməsinin çox əhəmiyyətli olduğunu vurğulamasına dair fikri yer alıb. Misirin Əxbər Əl-Yom, Roy News, Nab News və Əl Masri Əl-Yom, Livanın National News Agency kimi saytları da Prezident İlham Əliyevin toxunduğu mühüm məsələlərə diqqət çəkib.